Cəphə ilə bağlı verdiyimiz xəbərlərə görə Ermənilər kanalımızı mütəmadi olaraq şikayət edir. Hər kəsdən videonu bəyənib kanala abunə olaraq kanala maksimum dəstək olmağı xahiş edirik. Erməni işğalçı qüvvələri atəşkəsini pozmağa davam edir. Yeni sabah.az bildirir ki, oxu.az-ın müxbirinin hadisə yerindən verdiyi məlumata görə saat 13:16 radələrində Füzuli rayonunun Zobudçu kəndinin alaca tutulması qeydə alınıb. Mərmilər çuğundur tarlasına düşüb xoşbəxtlikdən itki yoxdur Ermənistanın təxribatını dəf etmək üçün əks hücuma keçən şanlı Azərbaycan ordusu 13 günlük kərbə əməliyyatlarla düşməni diz üstə çökdürməyi bacardı. Yeni sabah.az xatırladır ki, sentyabrın 27-sində başlayan müharibə Azərbaycanın 40-a yaxın yaşayış məntəqəsinin düşməndən təmizlənməsi ilə həyata qaldı. Ermənistan ordusunun ötən 27 ildə sahib olduğu hərbi texnikanın yarısından çoxu sıradan çıxarıldı. Təmas xətti yarıldı. Çox illik istehkamlar yerlə yihsan edildi. Ən əsası isə status quo dəyişildi. Təkəbbüllü və hiqqəli Paşinyan qısa müddət ərzində sözə baxan uşağa çevrildi. Düşmənin cəphə xəttində aldığı zərbə onu danışıqlar masası arxasında oturmağa vadar etdi. İndi diktə edən tərəf Azərbaycanıdır. 13 günlük müharibənin nəticələri müxtəlif kontekstlərdən təhlil olunmaqdadır. Diqqət çəkən ən önəmli məqam Paşinyan hakimiyyətinin beynəlxalq siyasi dəstəkdən məhrum olmasıdır. Müharibə həm də erməni lobbisinin gücü ilə bağlı mifi dağıtdı. Məlum oldu ki, erməni lobbisinin qeyri-adi gücə malik olması ilə bağlı deyilənlər həqiqəti əks etdirmir. Şirdilmiş qırmızı yalandan başqa bir şey deyil. Analitiklər hesab edir ki, qısa müddətli müharibə Ermənistanda daxili siyasi vəziyyəti yenidən gərginləşdirəcək. Çünki Ermənistan ordusu ilə yanaşı onun hiqqəli baş naziri də bu müharibədə məğlub olub. Uğursuz jurnalistin həm də uğursuz hökumət başçısı naşı diplomat olduğu üzə çıxdı. Məs bunun nəticəsində də 13 gün ərzində döydüyü bütün qapılar paşinyanın üzünə bağlandı. Müharibə dövründə siyasətçidən daha çox sırtı quşaq təsiri bağışlayan Nikol yalvarmadığı dünya lideri buraxmadı, amma heç bir ciddi siyasi dəstək ala bilmədi. Hətta onun bu davranışı çoxsaylı lətifələrin yaranmasına səbəb oldu. Azərbaycan ordusu təkçi Ermənistan ordusuna deyil, həm də onun siyasi hakimiyyətinə diz çökdürdü. Bu isə qarşıdakı dövrdə Azərbaycana xüsusi üstünlüklər bəxdədir. Rusiya, Azərbaycan və Ermənistan xarici işlər nazirlərinin Moskvadakı məsləhətləşmələrinin nəticəsi olaraq əldə edilən atəşkəs razılaşması müharibənin bitdiyi kimi təqdim edilir. Yeni Sabah.az xəbər verir ki, dünəndən etibarən sosial şəbəkələrdə artıq döyüşlərin dayandığı və münaqişənin yenidən sülh danışıqları adı altında uzanacağı barədə iddialar səsləndirilir albu ki 10 oktyabr saat 12:00 üçün nəzərdə tutulan atəşkəs razılaşması döyüş meydanında qalan cəsədlərin dəyişdirilməsi məqsədi daşıyır. Yəni bu müvəqqəti atəşkəs hesab edilə bilər. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin dünən xalqa müraciətində sərt ritorikadan istifadə etməsi münaqişənin yenidən sıfır nöqtəsinə qayıdacağını istisna edir. Ölkə başçısı növbəti dəfə açıq şəkildə bəyan edib ki, Ermənistan silahlı qüvvələri Azərbaycan torpaqlarından çıxmalıdır. İlham Əliyevin çıxışında ən önəmli məqam artıq şura çevrilmiş Qaraqab Azərbaycandır fikrini bir daha xüsusi vurğu ilə təkrarlamasıdır. Ölkə başçısının danışıqlardan əvvəl bu fikrini təkrarlaması Azərbaycan ordusunun Qaraqabda əks hücum əməliyyatının davam edəcəyinə ümidləri artırıb. Türkiyə mediası da əldə olunan atəşkəs razılaşmasını cənazə atəşkəsi kimi təqdim edib. Ankaranın dağıl Qaraqab məsələsində artıq özünü tərəf kimi aparması bəllidir. Ona görə də bu ölkənin nüfuzlu siyasi rəhbərliyə yaxın media quruluşlarının atəşkəs razılaşmasını cənazə atəşkəsi kimi təqdim etməsi təsadüfi sayıl bilməs. Xarici işlər nazirlərinin görüşündə əldə olunan razılıqlardan biri də danışıqların baza prinsipləri əsasında davam etdirilməsidir. Bu, əlbəttə ki, İlham Əliyevin dediyi kimi, Ermənistan silahlı qüvvələrinin Azərbaycan ərazilərindən çıxmasından sonra baş tuta bilər. Bəs münaqişənin həllinə dair baza prinsipləri hansılardır? Söhbət 2009-cu ilin iyul ayında Böyük 8-lərin İtaliyanın Akvil şəhərində keçrilən zirvə toplantısında Rusiya, ABŞ və Fransa prezidentlərinin birgə bəyanatında əks olunan prinsiplərdən söhbət gedir. Həmin prinsiplər aşağıdakılardır. 1. Dağlıq Qarabağ ətrafındakı ərazilərin Azərbaycanə qaytarılması. 2. Dağlıq Qarabağa onun təhlükəsizliyini və özünü idarə etməsini təmin edəcək müvəqqəti statusun verilməsi. 3. Ermənistan və Dağlıq Qarabağ arasında dəhlizin yaradılması. 4. Dağlıq Qarabağın yekun statusunun hüquqi öhdəlik yaradan öz iradəsini idarə etmə yolu ilə müəyyənləşdirilməsi. 5. Bütün məcburi köçkün və qaçqınların öz əvvəlki yaşayış yerlərinə qaytarılması. 6. Sülhməramlı əməliyyatda daxil olmaqla beynəlxalq təhlükəsizlik təminatları. 2010-cu ilin iyununda Kanada'da keçirilən 8lik zirvəsində həmsədr ölkə prezidentlərinin bəyanatında bu çərçivə bir daha təkrarlanılıb. Həmin ilin dekabrın 1-də Astanada keçirilən ATƏT samitində isə həmsədr ölkə liderləri ilə Azərbaycan və Ermənistan prezidentləri birgə bəyanat imzalatıbl. Bəyanatda münaqişənin beynəlxalq hüququn normaları və prinsipləri, BMT nizamnaməsi, ATƏT-in Helsinki əkunaktı eləcə də ABŞ, Rusiya, Fransa prezidentlərinin Aqvil və Moskva bəyanatları əsasında həllinə bağlılıq ifadə olunub. Gürcüstan-Ermənistan sərhədində Ermənistana silah daşıyan yük maşını saxlanıldı. Yeni sabah.az bildirir ki, mineral.az bu barədə etibarlı mənbələrə istinadən xəbər yayır. Qeyd edilir ki, Gürcüstan sərəncilərinin ayıq sayığılığının nəticəsində Ermənistana qanunsuz silah daşınmasının qarşısı alınıb. Hərbi mütəxəssislərin sözlərinə görə, fotolara və videolara əsaslanaraq demək olar ki, maşında avtomatik idarəetmə sistemi quraşdırılıb. O, komanda məntəqələrində quraşdırıla bilər və qoşumları idarə etmək, bölmələrin hərəkətlərini əlaqələndirmək, raket qüvvələri və topçu birliklərinin atəşinə nəzarət etmək üçün istifadə edilə bilər israr elədik ki, hərbi avtomatik idarəetmə sistemi məşhur Erməni İtfaiyə Nəqliyyat şirkətinə məxsus mülki yük maşınları ilə daşınıb. Beləliklə, Erməni hakimiyyəti Gürcüstanın Ermənistan üçün ərazisindən hərbi yük daşınmasına qoyduğu qadağanı pozmağa davam etdiyi açıq görünür. Eyni zamanda ölkə silah qaçaqmalçılığı cəhdləri göstərir ki, rəsmi Yerevan təəssüf ki, hərbi təxribat siyasətinə davam edir və münaqişəni sülh yolu ilə həllinə meylli deyil. Ermənistan silahlı qüvvələri sentyabrın 27-sindən başlayaraq Azərbaycanlı dinc əhaliyə qarşı qadağan olunmuş hərbi sursatlardan istifadə edib. Onların arasında kaset sursatlar və ağfosforlu mermilər də var. Hansı ki, bu silahların mülki ərazilərə qarşı istifadə olunması beynəlxalq humanitar hüquq prinsiplərinə ziddir. Yeni sabah.azın məlumatına görə, bu barədə Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyin keçirdiyi mətbuat konfransında bildirilib. Anamanın əməliyyatlar üzrə meneceri Elnur Qasimov deyib: "Bu il sentyabrın 27-sindən oktyobrun 8-inədək Daxili İşlər Nazirliyinin 112 və Fövqəladə Hallar Nazirliyinin 112 zəng mərkəzlərindən Anamaya 402 çağırış edilib." və 366 əməliyyat çıxışı icra olunub. Agentliyin əməkdaşları kiçik bölmələr şəklində yaşayış məntəqələrində və digər ərazilərdə çağırışlara cavab olaraq dərhal həmin ərazilərə gedir, əhali ilə görüşür və onları təhlükəyə məruz qoya biləcək obyektlərin götürülməsi, çeşidlənməsi, zərərsizləşdirilməsi işləri həyata keçirilir. Bəzən qruplar humanitar fəaliyyətin tərkib hissəsi olsalar da, atəş altında fəaliyyət göstərirlər. Bildirilib ki, təcili və təxirə salınmaz axtarış və zərərsizləşdirmə əməliyyatlarını Ağdam, Ağdaş, Ağcaqəbədi Pərdə Beyləqan Biləsuvar Cəbrayil Goranboy Naftalan Füzuli Tərtər Şəmkir Haçqabul, Zərdab və Yevlax rayonları, Gəncə və Mingəçevir şəhərlərində icra olunmaqdadır. Düşmən müxtəlif növ sursatlardan istifadə edir. Briefinqdə səslənən məlumatlar ancaq mülki ərazilərə aiddir. Məlumatlar silahlı qubbələrin əməliyyat dairəsinə aid deyil. Aparılan humanitar fəaliyyət nəticəsində bir ədəd avia bomba, 23 ədəd 300 millimetrlik 9M528 raketi, bir ədəd 9M528 raketinin mühərrik və döyüş başlığı hissələri, bir ədəd 300 millimetrlik 9M55K raketinin döyüş başlığı, 30 şədə top mermisi, 12 ədəd tank eleyinə reaktiv raketlər, bir ədəd raketin təzyiq akkumulyatoru, bir ədəd tank eleyinə idarə edilən raket aşkar olunub. Bu günədək tərkibində partlayıcı maddələr olan 707 ədəd sursat aşkarlanıb. Kaset sursatlarından mülki ərazilərə qarşı istifadə olunması beynəlxalq humanitar hüquq prinsiplərinə ziddir. Eləcə də mülki obyektlərin atəşə tutulması nəticəsində zərər çəkən şəxslər var. Bu günədək 598 ədəd kaset sursat aşkar edilib. 9N235 tipli bombacıqlar hər raketdən 72 ədəd tökülür. Hər birinin tərkibində 360 ədəd qalıpı var. Dünən aldığımız məlumata görə Bərdə və Goranboy ərazisində yenidən düşmən tərəfindən kaset sursatlarından istifadə edilib. Qruplarımız mümkün qədər tez vaxtda həmin ərazilərə gedəcək onların təmizlənməsini həyata keçirib. Onu da bildirim ki, dünən anamın əməkdaşı Samir Əsədov fəaliyyətini icra edərkən qəlbə yara salıb deyə anamının əməliyyatlar üzrə meneceri diqqətə çatdırıb. Onun sözlərinə görə əməliyyatlara cəlb olunmuş heyət 70 nəfərdən ibarətdir və kiçik qruplar şəklində yaşayış məntəqələrində fəaliyyət göstərirlər. Əlavə 14 qrup da ehtiyatdadır. Vurğulanıb ki, kaset sursatları, kaset sursatları haqqında komensiya ilə qadağan olunub. Onların mülki əhaliyə qarşı istifadə olunması bir cinayətdir. 2016-cı ildə də Tərtər rayonunun Əskipara kəndində düşmən tərəfindən ağ fosfor tərkibli D4 markalı artilleriya mərmisi istifadə olunmuşdu. Oktyobrun 8-də Füzuli rayonunun Arayatlı kəndinə yenidən ağ fosforlu 122 millimetrlik top mərmisi atılıb. Həmin mərminin də zərərsizləşdirilib. Azərbaycanda 2000-2020-ci illərdə 546 milyon 152785 kvadratmetr ərazi təmizlənib. 808895 ədəd mina və hərbi sursat aşkar olunub. Elnur Qasımov qeyd edib ki, ərazilərimiz işğaldan Azad edildikdən sonra həmin ərazilərin təmizlənməsi üçün uzun vaxt lazım olacaq. Çünki anama 20 il ərzində fəaliyyət göstərir. Hələ də Mina və hərbi sursat aşkar edilir. Əməliyyatlarla paralel Mina təhlükəsizlik və maarifləndirmə işləri də aparılır.